Kreditlə məhsul satışına nəzarət gücləndirilir. Bununla bağlı qanunvericiliyə dəyişiklik edilir. Artıq ticarət şəbəkələri nisiyə məhsul satdığı şəxslər barədə məlumatı kredit bürosuna təqdim etməli olacaqlar. Bəs bu hansı hallarda məcburidir və yeni qərar vətəndaşlara necə təsirini göstərəcək? Müştəri ilə bağlı yeni tələblər nədən ibarətdir? Gəlin izləyək. Azərbaycanda nisiyə mal alqı satqısı ilə məşğul olanlara nəzarət gücləndirilir. Bundan sonra sahibkarlar il ərzində nisiyə satılmış malların dövriyyəsi 100 min manatdan çox olduqda, müştərilərin kredit tarixçələri barədə məlumatı kredit bürosuna təqdim etməli olacaqlar. Bu, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində müzakirəyə çıxarılan kredit büroları haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Bəs belə bir dəyişiklik hansı zərurətdən meydana çıxıb? Yeni qaydalar nələri əhatə edəcək? Maliyyə bank sistemi bilirik ki, iqtisadiyyatın çox önəmli bir sahəsidir. Və eyni zamanda monetar siyasətin həyata keçirilməsi, inflyasiyanın öyrənilməsi və bu inflyasiya ilə bağlı proseslərin həyata keçirilməsi, bunun araşdırılması Mərkəzi Bankın funksiyalarına aid olan sahələrdir. Artıq bu maliyyə bank sistemindəki maliyyə bazarlarına nəzarət, deməli, funksiyasının Mərkəzi Banka keçməsi. Kredit bürolarından alınan məlumatlar, bu məlumatların səhirliyi, eyni zamanda verilən məlumatlar üçün məsuliyyət daşınmaz. Və bunlar qanunda öz əksini tapır. Ekspertlər hesab edirlər ki, qanuna təklif olunan dəyişikliklərin əsas məqsədi problemli kreditlərlə mübarizədir. Çünki mağazalarda artıq müştərinin kredit tarixçəsini görmək mümkün olacaq. Nəticədə isə məsuliyyətsiz müştərilər azalacaq. Bugünlərim bir çox özəl şirkətlər, fiziki şəxs qismində, hüquqi şəxs qismində öz kapitalları belə deyək, çərçivəsində fəaliyyət göstərirlər və nisiyə mal alqı satqısını həyata keçirirlər, lakin bu haqda kredit bürosuna məlumat vermirlər. Bugün bu qaydaların dəyişməsi artıq icbari xarakter daşıyacaq və hər bir bu fəaliyyəti həyata keçirən şirkət, fiziki şəxs, fərqi yoxdur, hüquqi şəxs, bu məlumatları kredit bürosuna ötürməyə borcludurlar. İqtisadçılar bildirirlər ki, yeni qaydalar problemli kreditləri azaltmaqdan yanaşı ölkədə ticarət dövriyyəsinin şəffaflığına da səbəb olacaq. Çünki bir çox hallarda müşahidələr onu göstərir ki, bu qəbildən olan şirkətlər vergi ödəməmək şərti ilə, müştəri ilə hər hansısa bir sövdələşməyə gedirlər, öz aralarında müqavilə imzalayırlar və müəyyən bir dövr üçün nisiyə bu malları verirlər. Amma belə olduğu halda artıq həm vergi ödəyici nöqteyi nəzərdən şəffaflıq yaranacaqdır və eyni zamanda dediyimiz problemlər aradan qaldırdı. Və ən əsas məsələ ki, burada qiymət bahalaşacaq ya yox? Xeyr, əslində bu qərarın, bu qaydaların qiymət əmələ gəlmə prosesinə heç bir təsiri yoxdur. Kredit tarixçələrindəki məlumatı düzgün və vaxtında təqdim etməyənlərin 1500 manatdan 12 min manata dək cərimələnməsi təklif olunur. Bu dəyişiklik qəbul edilərsə, qanunun dərc edildiyi gündən 3 ay sonra qüvvəyə minəcək. Ülviyyə Sabirqızı, Əli Ələkbərov, Vəfa Şəhlayı, İqtisadi Zona.